Belə dostlar, proqramın gedişatında da bir-iki dəfə səhv etmirəmsə artıq anons etdik ki, mövzumuz olacaq. Əlbəttə mövzu məhz sizi düşündürən, maraqlandıran mövzulardan biri olacaq. Havaların dəyişməsini nəzərə alaraq, təbii ki, qoyulan qadağalar... Payıza keçirik artıq. Bəli, təkrar gözdən keçirilməlidir. Söhbət əlbəttə ki, ictimai yaşa məsələlərinin, məhz açıq hava sahələrində əvvəlki fəaliyyəti təbii ki, bərpa olunmuşdu, amma qapalı məkanlarda bir qədər icazə yox idi, məhdudiyyətlər var idi. İndi bəs onların yenidən fəaliyyəti başlaması ilə bağlı burada müzakirələrimiz reallaşacaq. Hansı ki, qapalı məkanlarda müştərilərə məhz xidmətlər necə təklif olunacaq? Bütün bu qaydalara əməl etmək, bilmək çox vacibdir və ona görə də nəzərə alıb Teleseherdə bu mövzunun müzakirəsini reallaşdıracağıq. Və bununla bağlı da deməli, qonağımız Azərbaycan Qıda Təhlükəsizliyi Agentliyinin əməkdaşı Cavidan Quliyevdir. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Hoş gördük. Necəsiniz? Təşəkkür, yaxşı. Siz necəsiniz? Biz də çox yaxşıyıq. Qapalı məkanda özünüzü necə hiss edirsiniz? Hazırdan normal öyrəşdiyim bir məkanlar. Öyrəşdiyiniz bəli artıq məkan və şənbə günündə bu səhər bizimlə açırsınız. Cavidan bəy, çox aktual bir məsələ ətrafında danışırıq, tamaşaçılarımızı maraqlandıran. Bəli, uzun zamanda hər kəs gözləyirdi ki, ictimai yaşa müəssisələrinin, yəni kafe və restoranlar necə ki açıq havada olan sahələri fəaliyyət göstərirdi, eyni zamanda qapalı olan artıq məkanlar da öz fəaliyyətini bərpa edir. Sentyabr ayının 8-dən etibarən və vaxt uzadıldı yeri gəlmişkən, həmin ictimai yaşa müəssisələrinin fəaliyyəti 00-dək uzadıldı. Həmin, belə deyək, məkanlarda xidmət necə göstəriləcək, bu iş necə təşkil olunacaq, qaydalara hansı olacaq, bu barədə sizdən məlumat xahiş edəcək. Sualınız üçün təşəkkür edirəm. Buyurun. Bir daha. Buyurun. Ölkədəki sanitar epidemioloji vəziyyəti müsbət tendensiya üzrə artıq dəyişməsi, xüsusi karantin rejimində bir sıra yumuşalmaları öz bərabərində gətirdi. Və bunlardan da ən əsaslarından biri, artıq sizin də qeyd etdiyiniz kimi, bu ayın 8-i tarixindən etibarən qapalı məkanlarda, ictimai yaşa müəssisələrinin qapalı məkanlarında yerində xidmət göstərilməsinə icazə verilməsinə səbəb oldu. Qapalı məkanlarda, ümumiyyətlə, ictimai yaşa məsələləri dedikdə nə başa düşülür? Yeyinti məhsullarının istehsalı, emalı, satışı və istehlak kimi xidmətlərin fəaliyyətini həyat keçirmək məqsədi ilə nəzərdə tutulan əmlak obyektləri, yəni restoran, yeməkxana, kafe, çay evləri və bu tip məkan və obyektlər başa düşülür. Lakin bu yumuşalmalar öz növbəsində qeyd etdiyim kimi bir sıra qaydalar da gətirir və bu qaydalara əməl olunmaqla xidmət göstərilməlidir. Demək olar ki, açıq məkanlarda icazə veriləndə hansı qaydalar tətbiq olunmuşdursa, eyni qaydalar böyük əksəriyyətlə yenə qapalı məkanlar üçün nəzərdə tutulur. Sadəcə bir sıra yeni əlavələr vardır. Cavidan bəy, nəzərə alsaq ki, açıq havada yoluxma riski bir o qədər də yüksək olmaz, amma qapalı məkanda bu risk daha yüksəkdir. Təbii ki. Yəqin burada hər hansı bir gücləndirilmiş bir tədbirlər də görüləcək. Təbii ki, bəli, onu qeyd edirəm ki, qapalı məkanlar üçün də artıq yeni qaydalar nəzərdə tutulub. Birinci növbədə burada diqqət almaq lazımdır ki, qapalı məkanlarda fəaliyyətin təşkili birinci növbədə sahibkarlıq subyektlərinin üzərinə düşür. Müəssisə sahibləri və personal bu işi ciddi şəkildə öz nəzarətinə götürməli və qaydalara əməl etməlidir və ikinci artıq burada məsuliyyət düşür buraya təşrif buyuran vətəndaşların, müştərilərin üzərinə. Nədən başlayır proses? Müəssisə sahibləri birinci növbədə öz məkanlarında artıq girişsə də hər bir vətəndaşın, müştərinin görə biləcəyi yerlərdə məlumat lövhələri qeyd etməlidir ki, hansı ki bu məlumat lövhələrində bir sıra vacib məlumatlar öz əksini tapır. Nədir bu vacib məlumatlar? Artıq həmin ictimai yaşa müəssisəsinin qida qəbulu yerlərinin, yəni zalların, otaqların, kabinetlərin sayları, ümumi sahəsi, ara məsafənin gözlənilməsi və buradakı oturacaqların sayı, yəni müştərilərin sayı. Yəni, öncədən təbii ki, həmin o müəssisə işlədənlərə, işlətməçilərə o təlimatlar verilir yəqin ki. Bəli, təbii ki. Bununla bağlı bir müddət maarifləndirmə işləri aparıldı və bu prosesdə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi də iştirak etdi. Mən özüm də həm monitorinq klubların birində iştirak edirdim. Və bu əsasən Nazirlər Kabinetinin təyin etdiyi adam başına düşən sıxlıq normaları əsasında tənzimlənir. Bu nə deməkdir? Hər bir müəssisənin öz statusuna uyğun olaraq kafe və restoran və yeməkxana və yaxud da ki digərlərinə uyğun olaraq nəzərdə tutulan bir sıxlıq norması vardır və sahibkarlıq subyektləri bu məlumatları internet resurslarından əldə edərək və yaxud da ki bizim qaynar xəttimizə əlaqə saxlayaraq bu barədə məlumat əldə edə bilərlər ki, onlar nə qədər müştəriyə, neçə nəfər müştəriyə, daha doğrusu xidmət göstərə bilərlər. Həmin məlumat lövhəsindəki nəfər, yəni müştəri sayı gün ərzində xidmət göstərə biləcək müştərinin sayını göstərmir. Bəzən burada yanlış anlaşılma olur. Onda restoranın məhz burada kvadrata nəzərə alınaraq. Təbii ki, bəli. Və onu tutaq ki, indi bilmirəm də, sosial məsafə məsələsi də burada nəzərə alınır və ona uyğun şəkildə qəbul olunmalıdır müştərilər. Təbii ki, restoranın bütün sahəsi deyil, sadəcə qida ilə bağlı servis və ya xidmət göstərilə biləcək ərazilərin
bədən sahəsi nəzərə alınmaqla, ara məsafəsi gözlənilməklə sıx normalar tənzimlənir və bu həmin oradakı məlumat lövhəsindəki oturacaqların sayı gün ərzində deyil, işlək saatlarda maksimal neçə nəfərə xidmət göstərilə biləcəyini göstərir və artıq vətəndaşlar da həmin sayı gördükdən sonra sıxlıq yaranmaması üçün yaxşı olar ki, qabaqcadan rezervasiya işlərini həyata keçirsinlər. Sahibkarlıq subyektləri yenə eyni qaydada müəssisə daxilində masalar arasında minimum 2 metr məsafəni gözləməklə və oturacaqlar arasında da 1 metr məsafə gözlənməklə masaları yerləşdirməlidirlər. Və burada əsas yanlış anlaşılmalardan biri yenədən ibarətdir. Mən bunu monitorinqlərdə tez-tez qarşılaşırdım bu durumda. Oturacaqların stollar arxasındakı oturacaqların sayına 6 nəfərə qədər icazə verilir. Lakin bu hər oturacaq üçün keçərli deyil. Burada oturacağın öz sahəsi xüsur rol oynayır. Əgər oturacağın eni 0,7 metrdən azdırsa, burada artıq sadəcə 2 nəfərin oturmasına icazə verilə bilər və onlar da qarşı-qarşıya, amma çarpaz şəkildə masaların əks tərəflərində oturmasına, çünki ara məsafəni gözləməklə və kiçik həcmli masalar ola bilər ki, burada artıq biz 5 və ya 6, 4 nəfərin əyləşməsinə icazə verə bilmərik. Belə olan halda nə edə bilərlər? Mən məsləhət görərdim ki, təbii ki, bəli, çünki oturanlar arasında 1 metr məsafə gözlənilməlidir. Əgər kiçik həcmli bir masa varsa, onun arxasında artıq biz bir neçə nəfərin əyləşməsinə icazə verə bilməliyik. Belə hallarla da üzləşirsiniz. Bəli, belə hallardan da qarşılaşma olur və bu barədə maarifləndirmə işləri aparılır. Yəni, ümumilikdə deyiblər ki, yəqin masa masadır, da nəfər var. Deyiblərsə, masadır. 5 nəfər oturmalar, deməli ki, olar. 5 nəfər oturaq burada, amma orada əlbəttə ki, sosial məsafə məsələsindən söhbət edir. Bəs girişdə necə? Hər ayrıca yoxlanılır. Təbii ki, bəli, müştərilər müəssisələrə daxil olmazdan əvvəl, istər müəssisə personalları üçün keçərlidir bu qayda, istərsə də orada təşrif buyuran vətəndaşlar üçün temperatur yoxlanılmalıdır və hərarəti yüksək olan şəxslərin içəri keçməsinə birmənalı şəkildə icazə verilməlidir. Sahibkarlıq subyektləri birinci növbədə öz personalının temperaturu nəzarət etməlidir və sonra ora təşrif buyuran müştərilərin və tibbi maskadan istifadə... İşçilər də yoxlanılır hər halda, yəni ki, səhər gəldikdə hər biri yoxlanılır. Mütləq şəkildə və tibbi maskadan istifadə edilməlidir həm müəssisənin girişlərində, çıxışlarında, eləcə də ki, hər bir masanın üzərində dizinfeksiyacı vasitələr qoyulmalıdır ki, mütəmadi şəkildə istifadə edilsin və buna nəzarət həyata keçirilməlidir. Bundan başqa müəssisənin giriş hissələrində eyni zamanda personalın oturduğu və yaxud da ki, müştərilərin qida qəbulu olan otaqlarda, həmçinin mətbəxlərdə məlumatlandırıcı posterlər vardır. Hansı ki, bu artıq Nazirlər Kabinetinin operativ qərargahı ilə bağlı verilən qərarlar və eləcə də ki, koronavirus infeksiyasına qarşı profilaktik tədbirlərdə göstərilən məlumatlardır ki, hansı qaydalara əməl etmək lazımdır. İşçilər nəyə diqqət etmək lazımdır belə məsələn. Bir məqamda mən qeyd edim ki, sahibkarlıq subyektləri müəssisə daxilində xüsusi necə deyim, təhsilat qaydalarına riayət etməlidir. Yəni müəssisə davamlı şəkildə soyuq və isti su ilə təmin olunmalıdır. Havalanma mütləq şəkildə təmin olunmalıdır. Çünki qapalı məkandır. Mümkün qədər ventilyasiya sistemləri Bəli, mümkün qədər ventilyasiya sistemlərindən istifadə etməmələri tövsiyə olunur. Sadəcə havalanma təmin olunmalıdır. Çünki ventilyasiya sisteminin istifadəsi artıq virusun bir qədər yayılmasını sürətləndirə bilər. Ona görə də mümkün qədər havalanma sistemləri işlək vəziyyətdə qalsın və digər amil nədən ibarətdir? Personallar təbii ki, birinci növbədə öz şəxsi gigiyena qaydalarına əməl etməlidirlər. Əl təmizliyi, geyimlərinin təmizliyi. Onlar gün ərzində təmiz geyimlərlə təmin olunmalıdırlar. İş saatının sonunda onların geyimləri yüksək temperaturda yuyulduqdan sonra təmizlənməli və günə artıq yeni geyimlərlə başlamalıdırlar. Birinci növbədə onlar əlcəklərdən istifadə etməlidirlər. Əlcəkləri günün sonuna qədər istifadə etməməlidirlər. Əlcəklər mütəmadi şəkildə dəyişdirilməlidir. Bəzən qarşılaşırıq, əlcəklər artıq çox pis vəziyyətdə olduğu üçün bu artıq dəyişdirilməlidir. İctimai nəzarət mexanizmi burada qüvvəyə minir. Yəni bunu artıq vətəndaşlar gördükdə özləri bunu irad tuta bilərlər və yaxud da ki, məsləhət görə bilərlər. Personal buna əməl etsin. Vətəndaşların üzərinə hansı məsuliyyətlər düşür? Vətəndaşlar birinci növbədə özləri maska ilə təmin olunmalıdırlar. Əgər maskadan istifadə etmirlərsə, bu İctimai Əyaşə Müəssisinin sahibkarı tərəfindən, müəssisə sahibi tərəfindən təmin oluna bilər. Bəli, içəri girərkən mütləq maska ilə keçmək lazımdır. Bu artıq belə deyim də həmin müəssisə sahibi. Çünki mən bəzi marketlərdə görmüşəm, məsələn, bir vətəndaş gəlir, deyir ki, maskası çərgimin, deyir, maskam yoxdur. Bunun şahidi olmuşam. Bəli. Normalda aptekdə 30 qəpiyə deyəsən, 30 qəpiyə verilirsə o maska, market deyir ki, bizdə var. İstəyirsinizsə biz burdan kassadan verək sizə. Bir neçəyə 40 qəpiyə. 10 qəpiyə də bunlar qoyurlar üstünə. İndi nə bilim vallahi. Bu yəni dediyim kimi artıq sahibkarlıq subyektlərinin öz insafına, vicdanına qalan bir durumdur. Amma biz qarşılaşdıq bunu çox pulsuz şəkildə, yəni sərbəst şəkildə də təqdim edənlər var idi. Başqa, yəni əgər sizlə bağlı, bu durumla bağlı nəsə bir sualınız varsa, ünvanlaya bilərsiniz. Məncə, o qədər ətraflı və bir operativ sürətli və gəldən və çatırdınız ki, artıq vaxtımız da təəssüf ki, yekunlaşır. Təşəkkür edirik. Mənə elə gəlir ki, biz əsas məqamları əhatə etdik deyə düşünürəm. Mətbəxtlə bağlı sadəcə bir məqam çox qısa toxunmaq istəyərdim ki, mətbəxtdə bilirsiniz ki, artıq açıq qidalarla təmas zamanı mütləq qoruyucu vasitələrdən istifadə olunmalıdır və istifadə edilən alətlər və ləvazimatlar istifadədən əvvəl və sonra təmizlənməlidir. Bir də içəridə istifadə olunan menyular yaxşı olar laminasiya ilə qorunsun və istifadədən sonra dezinfeksiya olaraq yenidən müştərilərə təqdim oluna bilər. Təşəkkürlər Cəlilə və uğurlar arzu edirik sizə.